Şəkildən boylanır, şəkildən baxır. Üzündə təbəssüm, ürəkdə kədər. İki balasını anasız qoydu. Boğdu bizi bu intizar, bu qəhər. Amansız xəstəlik yolumu kəsti. Həsrətdən yoluma qəm çilənibdir. Sənin vüsalına çata bilmirəm. Gedirəm ömrümə, qar ələnibdir. Ay əhsən, talihim qara gəlibdir. Xoşbəxtlik, saadət məndən gen düşüb. 5 ildir ömrümə qənim kəsilib. Dərddən saçlarıma yaman dən düşüb. Gözümə tikibdir qızlar gözlərin, o məsum baxışlar məni didir gəl. Ömrümün sonudur, gedirəm daha, bu yaşda ayrılıq, axı nədir gəl. Mən kimə tapşırım bu uşaqları, o məsum baxışlı körpə bətulu, hicab taxıb indi Zeynəb balamız. Onlardır evimin solmayan gülü. Heyif vaxtsız əcəl apardı məni. Bizim saf sevgimiz yarımçıq qaldı. Gözlərim yoluna tikilir hər an. Çarəsiz xəstəlik canımı aldı. Gözlərin əhsəni axtardı könül. Niyə son zənginə cavab vermədin? Əh, sən orada doldun, sən burada sustun, əzil səni aldı, ömür sürmədin. Mən sənin yuxuna qonaq gələrəm, istəmirəm bir an gözlərin dolsun. Sən məğrur oğulsan, başını dik tut, mənim yoxluğuma dözümün olsun, mənim yoxluğuma dözümün olsun.